Gültəkin xanım, söz təşəkkürümü bildirirəm. Kosmetoloji proseslərdə bu klinikada keçirəm. Yəni, başqa heç ara müraciət eləmirəm, heç kimə etibar eləmirəm. Söz təşəkkürümü bildirirəm. Şəkərli diabet nədir və necə yaranır? Hansı əlamətlər şəkərli diabetdən şübhələnməyə əsas verir? Diabetdən əziyyət çəkənlərin pəhrizi necə olmalıdır? Kimlərin diabet olma ehtimalı daha yüksəkdir? Diabetdə az rast gəlinən simptomlar hansılardır? Şəkərli diabet yaranmamışdan öncəki bir mərhələ var, prediabet dediyimiz bir mərhələ. Bu mərhələdə bu əlamətlər olmaya bilər. Şəkərli diabetə dair bütün suallarınızı endokrinoloq Samir Şükürov cavablandıracaq. Artıq çəkisi varsa, kilo vermirsə, düzgün həyat tərzi keçirmirsə, qidalanmaya diqqət etmirsə, diabet olma riskləri yüksəkdir. Türkiyə və Avropanın ən aparıcı şirkətlərinin müasir və keyfiyyətli tibbi ortopedik malları artıq BIMED mağazasında. BIMED mağazasındakı geniş çeşidli mallar, bütün növ korsetlər, bandajlar, tibbi geyimlər və ayaqqabılar, varikoz əleyhinə coraplar, yastı pəncəliyin reabilitasiyasında istifadə olunan ortopedik ayaqqabılar və içliklər, eləcə də digər tibbi vasitələr həyatınızın müxtəlif dövrlərində gərəyiniz ola bilər. Vəsaitlər Türkiyə və Avropa istehsalı olması ilə yanaşı həm də münasib qiymətədir. BIMED – zamanla sınanmış mükəmməl keyfiyyət. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Bugünkü verilişimizə BIMED Ortopedik Mallar Mağazasının baş sponsorluğu ilə baxırsınız və bugünkü qonağımız HB Güvən Klinikasının baş həkimi, həkim endokrinoloq Samir Doktor Şükürovdur. Gəlin əvvəlcə həkimimiz haqqında olan məlumatı dinləyək. Doktor Samir Şükürov, endokrinoloq. 2004-2010-cu illərdə Azərbaycan Tibb Universiteti Müalicə Profilaktika Fakültəsində təhsil alıb. 2012-2015-ci illərdə Türkiyə Cümhuriyyəti Bezmaliyyə Makif Universiteti Xəstəxanasında Endokrin və Metabolizma Xəstəlikləri Kafedrasında üst ixtisas üzrə təhsil alıb. Bir çox beynəlxalq konferans və kursların iştirakçısı olub. Avropa və Türkiyədə dərc olunmuş onlarla elmi araşdırma və məqalənin müəllifidir. Amerika, Avropa və Türkiyə Endokrinologiya və Metabolizma Xəstəlikləri Cəmiyyətinin üzvüdür. Bugünkü mövzumuz əhali arasında çox geniş yayılmış, nəinki bizim Azərbaycanda olan əhalinin arasında və eləcə də dünya əhalisi arasında çox geniş yayılmış bir xəstəlik barəsində danışacaq. Şəkərli diabet xəstəliyi haqqında danışacaq. Salam Samir Doktor, salamlayıram sizi. Mən sizi salamlayıram. Samir Doktor, dediyim kimi bugün şəkərli diabet haqqında, onun əlamətləri, hansı insanlarda, yəni hansı insanlar risk qrupuna daxildir, müalicəsi hansı istiqamətdə aparılmalıdır, insanlar necə həyat tərzinə riayət eləməlidirlər ki, bu xəstəlikdən bir qədər də olsa kənarda dura bilsinlər, yəni bu haqda danışacaq. İlk öncə verilişimizə giriş olaraq istəyərdim, elə şəkərli diabet haqqında biraz məlumat verəsiniz, nədir bu xəstəlik? Demək, şəkərli diabet orqanizmamızda mədaltı vəzdən insulin hormonunun olmaması və yaxud da mövcud olub təsirinin olmaması nəticəsində meydana gələn bütün orqan və sistemlərimizi tutan ölümcül bir metabolik xəstəlikdir. Hətta ölümcül? Bəli, ölümcül. Bunu irəlidə qeyd etdiyimiz ağırlaşmalarla danışanda görəcəyik. Şəkərli diabetdən uzun müddət düzgün müalicə almayan, vaxtında diaqnozu qoyulmayan və şəkəri kontrol altında olmayan insanlarda baş verəcək ağırlaşmaları qeyd edəndə nə qədər təhlükəli bir xəstəlik olduğunu görəcəyik. Şəkərli diabetin bir neçə tipi növ var. Əsas, sən qeyd etdiyimiz 3 tipdən danışırıq. Birinci tip, hansı ki, cavanlarda, 30 yaşdan aşağı olan insanlarda mədaltı vəzdən olan insulin hormonunun az olması və yaxud da heç olmaması nəticəsində yaranan tip. İkinci tip, 30 yaşdan yuxarı, əsasən çəkisi artıq olan insanlarda insulinin var olması ancaq keyfiyyətinin olmaması, yəni insulin rezistentliyi dediyimiz bir problemdən qaynaqlanan tiplərdir. Kilolu xəstələrin, yəni artıq çəkisi olan xəstələrin tipi. Bir də gestasional diabet dediyimiz hamiləlik diabeti, hamiləlik zamanı ortaya çıxan və hamiləliklə adətən sonlanan, hamiləlikdən sonra normallaşan şəkər tipi. Doğru, bir neçə şəkərin digər tiplər də vardır. Demək, modi tiplər dediyimiz genetik tiplər, ara diabet dediyimiz ara diabet formaları da vardır. Bunlar da ayrıca bir mövzudur. Samir Doktor, çox üzr istəyirəm. Əgər hamiləlik dönəmində pasiyentdə diabet varsa, bu gələcəkdə potensial olaraq şəkərli diabet xəstəsidirmi, yoxsa mütləq deyil? Adətən
hamiləlikdə ortaya çıxan gestasional diabet hamiləlik bitdikdən sonra normala dönər. Amma gələcəkdə bu xəstə qrupları da risk qrupu olaraq demək sayılırlar. Yəni gələcəkdə əgər artıq çəkisi varsa, kilo vermirsə, düzgün həyat tərzi keçirmirsə, qidalanmaya diqqət etmirsə, oturaq həyat tərzi keçirsə, bu xəstələrin gələcəkdə diabet olma riskləri yüksəkdir. Samir doktor, bəs Azərbaycan əhalisi sırasında, yəni statistik rəqəmlərimiz necədir? Yəni nə dərəcədə yayılıb bu şəkərli diabet xəstəliyi? Ümumiyyətlə bütün dünyada statistik rəqəm demək olar ki, ortalama eynidir. Ümumi toplumda olan ümumi əhali sayısının təxminən 10%-ə qədəri diabet xəstəliyindən əziyyət çəkir. Və ümumi olaraq götürdükdə hər 10 saniyədən bir 1-2 nəfər bu xəstəliyə tutulmaqda və hər 1-2 nəfər də 10 saniyədən bir bu xəstəliyin ağırlaşmasından dünyasını dəyişməkdədir. Bunu da qeyd etməliyəm ki, hər 2 nəfərdən bir olan diabet xəstəsi öz diabeti haqqında məlumatsızdır. Bəli. Yəni şəkərli diabetdir, amma bunun demək bundan xəbərsizdir. Təbii ki, irəlidə bu şikayətlər demək artdıqca xəstələr artıq bunları hiss etməyə başlayırlar. Ölkəmizə nəzər salsaq, ölkəmizdə rəsmi statistikaya görə 2017-ci ildə 243 min nəfər tip 2 diabetli xəstə var idi. 2018-in ilk 8 ayında isə bu rəqəm 263 minə qədər yüksəlir. Təbii, yəni bir il tam olmadan ilk 8 ay içində 20 min nəfərə yaxın bu xəstə sayısı artmaqdadır. Və bu da 2000-ci ildə də bütün dünyada əgər 170 milyon diabet xəstəsi var isə artıq 2030-cu ildə bu rəqəmin 470 milyona qədər yüksələcəyi qeyd olunur. Yəni bu xəstəliyin gedərək geniş vüsət alması və əhali arasında sıxılın artması qeyd olunmaqdadır. Samir doktor, baxın risk qrupları haqqında danışacağıq, amma bundan qabaq hansı sualımı istəyərdim cavablandırasınız? Baxın, hal-hazırda elm daha belə deyək sürətlə inkişaf eləyir və təbii ki, təbabət də daha sürətlə inkişaf eləyir. Amma buna baxmayaraq xəstəliyin də sayı miqdarı artır. Yəni bu paradoksal bir hal yaranır da burada. Bəli. Yəni bu nəyə bağlıdır? Əslində bütün ölkələrdə olduğu kimi bizim ölkəmizdə də 2016-2020-ci ildə şəkərli diabet haqqında bir demək qanun imzalanır. Cənab prezidentin göstərişi ilə bu qanun çərçivəsində demək şəkərli diabet xəstələrinin müayinəsi və müalicəsi üçün demək dövlət tərəfindən dəstək ayrılır. Amma xəstəliyin yayılmasının və geniş vüsət almasının əsas səbəbkarı əslində günahkarı insanlarımızın özləridir. Nəyə görə? Ona görə ki, bugünkü günümüzdə hər kəs oturaq həyat tərzi keçirir. Kilomuz artmaqdadır. Yediyimiz qidalar, fast food qidalarla qidalanmaq və hərəkətsiz qalmağımız başlıca səbəb olaraq özünü göstərir. Yəni artıq çəkisi olanlar əsas risk qrupu daşıyan insanlardır. Təbii risk qrupunun içərisində genetik faktor, stres faktoru və s. bunlar da önəm rol oynamaqdadırlar. Amma ən əsas səbəb piylənmənin artması, artıq çəkinin olması və insanların bunu vaxtında qarşısını almaması, buna diqqət etməməsi, idmanla məşğul olmaması səbəblərindən bu risk qruplar daxil olmaqdadır. Samir doktor, bayaq dediniz ki, yəni pasiyentlər çox gecikmiş mərhələdə həkimə müraciət edirlər. Bəs ilkin olaraq erkən etapda hansı əlamətləri özlərində hiss edirlər ki, eləməlidirlər ki, həkimə müraciət eləsinlər? Əvvəl şəkərli diabet diaqnozunu ümumi olaraq bildirirdilər ki, klassik simptomları ağız quruluğu, çox susuzluq hissi, tez-tez sidiyə getmək kimi əlamətlərin özünü göstərirdi. Amma insanlar da təbii ki, bundan xəbərdardırlar. Çox insan belə bir əlamət, simptom varsa şəkəri yoxlatdırır və s. Amma şəkərli diabet yaranmamışdan öncəki bir mərhələ var. Prediabet dediyimiz bir mərhələ. Bu mərhələdə bu əlamətlər olmaya bilər. Xəstələr adətən çox halsızlıq, çox yuxulluq, yuxudan doymamaq, əzginlik, iş qüvvəsinin azalması bu şəkildə ümumi simptomlarla özünü göstərir. Və bu baxımdan da insanlarımızın bu kimi çox insanda təbii bu simptomlar ola bilər. Amma xüsusilə risk qrupu daşıyan, artıq çəkisi olan, genetikində şəkərli diabet xəstəliyi olan, ya hamiləlik vaxtı şəkərli diabet aşkarlanan, qlikoz dəyəri yüksək olan, ya çəkisi 4000 qramdan, 4 kiloqramdan artıq doğulan uşaqlar və s. bu kimi risk faktorlara yüksək olan insanlardır ki, bunlarda bu simptomlar varsa mütləq şəkildə... Yəni uşağın mı çəkisi 4 kiloqramdan artıq olan insanlar yoxsa ana o...
ananın da çəkisi əgər artıqdırsa, dünyaya gətirdiyi övladın çəkisi 4 kilodan artıqsa, ana da risk taşımaqdadır, övlad da risk taşımaqdadır. İrəlidə, gələcəkdə bu xəstəliyin yaranması səbəbindən. Samir doktor, əlamətləri haqqında danışdınız. Yəni, hansı ilkin əlamətləri hiss eləyərsə, pasiyent həkimə müraciət eləsin. Bəs tutaq ki, sizə pasiyent müraciət eləyərsə, həqiqətən də təsdiqləmək üçün ki, doğrudan da sizdə şəkərli diabet var. Hansı laborator instrumental müayinələrdən istifadə olmalıdır? İlkin olaraq, təbii, qanda aclıq şəkərinin səviyyəsi önəmlidir. Aha. Normalda ac qarına şəkərimiz 100 mg desilitrə qədər normal dəyər olaraq sayılır. Əgər bu dəyər 100-125 mg desilitr arasında isə biz buna prediabet olaraq adlandırırıq. Yəni, gizli şəkərin olduğunu təsdiqləyir. Azlıq şəkəri 126 və bundan yuxarısa bu diabet diaqnozunun olduğunu göstərər. Ancaq əlavə olaraq ikinci saat toxluq şəkərinə ya da şəkər yükləmə testinə ehtiyacımız olar. 75 gram şəkər yükləmə testi sonrası ikinci saat qanda şəkərin səviyyəsi 200 mg desilitr və bundan yuxarısa artıq diabet diaqnozu qoyular. Və yaxud da İstənilən vaxtda ölçülən toxluq şəkəri, gün ərzində ölçülən toxluq şəkəri 200 mg desilitrindən yuxarıdırsa, bu da şəkərli diabet diaqnozunu qoydurar. Təsdiqləyir. Təbii. Bəs, Samir doktor, təbii ki, biz hər zaman öz sağlamlığımızda bir qədər laqeyd oluruq və pasientlərin bəziləri, ta ki, həkim ona dərman yazıbsa, qəbul eləyir. Bəziləri bundan imtina eləyir, deyir, elə neçə ildir belə yaşayıram, mənə heç nə olmayacaq, sanki doğrudan da heç nə olmayacaq, amma əslində sonda bir fəsadlarla nəticələnir bu xəstəlik. Baxın, xəstəliyin fəsadları haqqında istəyərdim, biraz danışasınız. Yəni, pasiyentdə müalicə olunmazsa, nə kimi fəsadlar yarana bilər? Bəli, normalda insanlarımız əgər şəkərli diabet diaqnozu qoyulursa bu pasiyentə, mütləq şəkildə bu xroniki bir xəstəlik olduğuna görə ömür boyu müalicə almaq məcburiyyətinə qalır. Bu müalicələr istər oral dediyimiz antidiabet tabletkalar şəklində ola bilər və yaxud da insulin terapiya şəklində ola bilər. Bəzi insanlarımız elə anlayırlar ki, diabet xəstəliyi yarandı, dərmanı içdim, bir müddət sonra tablet kan kəsirəm və hər şey düzəlir. Xeyr, bu belə deyildir. Doğru. Əgər başlanğıc mərhələdə, prediabetik bir mərhələdə, əgər diaqnoz qoyularsa və müalicə alarsa pasiyent, təbii, həyat tərzi dəyişikliyi, qidalanma rejimi və idmanla yanaşı bu xəstəlikdən qurtulmaq mümkündür. Amma bu uzun müddət şəkərli diabet olan, həyat tərzinin şəklində dəyişdirilməməsi, düzgün həyat tərzi keçirməməkdə və dərmanlara və tabletlər və insulin, deyəlim, xəstəyə müalicə tətbiq olundu, qəbul olmaması xəstələrin uzun müddət mikrovaskulyar və makrovaskulyar dediyimiz kiçik damar və böyük damar problemlərinə səbəb olur. Bu səbəbdən də xəstələr, pasiyentlər diaqnoz qoyulubsa vaxtında, diaqnoz qoyulubsa, düzgün müalicə alırlarsa, həyatlarını sağlam bir şəkildə keçirirlər və heç bir ağırlaşmanın üzrə qarşı-qarşıya qalmırlar. Səhv edir, mikro və makrovaskulyar dediniz ağırlaşmalar olur. Yəni, onu kliniki olaraq necə izah eləyək ki, tamaşaçılara aydın olsun? Mikrovaskulyar, yəni mikrovaskulyar kiçik damar problemləri, diabetik retinopatiya, yəni göz dibində olan dəyişiklik, sağlam gözümüzün şəkildə diqqət eləsək, burada böyük damar və kiçik damar problemlərini diabetin ağırlaşması olaraq göstərə bilərik. Kiçik damar problemləri birinci gözdən başlayır. Diabeti retinopatiya şəklində özünü göstərir. Hansı ki, göz damarlarında demək, olan dəyişiklik şəklində demək, özünü göstərər. Burada şəkildə normal damar və prediabetik damarın, yəni damarda da bəlkə gözdə olan qansızmalar şəklində və görmənin hətta itilməsinə səbəb olacaq şəkildə şəkərin ağırlaşması olaraq gözdən başlayar. Nefropatiya dediyimiz kiçik damar problemi bu da. Böyrək yetməzliyi, böyrəkdən zülal itilməsi və sonda müalicə almazsa dializlik duruma gələ qədər xəstəni gətirə bilər. Funksiyası pozulur tamamən böyrələrin. Bəli. Diabetik anjiopatiya dediyimiz ayaq damarlarında olan demək, dəyişikliklər və buna bağlı artıq diabetik pəncə dediyimiz demək, ayaq damarlarında yaranmış bir problem. Və eləcə də diabetik polineuropati dediyimiz ayaq sinirlərində daha çox özünü göstərən və ayaqda əmələ gəlmiş yanma, ayaqda olan üşümə və yaxud da ayaqda sanki qarışqa gəzdir. Elə bir hissiyyatın gözəl xarakterizidir. Bəli, xarakterizidir. Ayaqda yarılmış bir problemi göstərir və belə xəstələr adətən ayaqlarını hiss etməzlər. Ayaqlarına batacaq hər hansı bir mıx və yaxud da hər hansı bir
ayaqqabı zədələnməsini hiss etməzlər və bu da irəlidə xəstədə daha ciddi demək, ağırlaşmaların yaranmasına, diabetik pəncə dediyimiz ayaq qanqırmasına qədər gətirə bilər. Bəli. Ayaq itilmələrinin də travmatik demək, travmadan sonrakı amputasiyaların ən sıx ikinci səbəbi də qeyd etməliyik ki, şəkərli diabetdir. Və bu baxımdan xəstələr vaxtında və düzgün müalicə alsalar, kontrola alınsa şəkərləri bilə problemlərlə üzləşmirlər. Yox, xəstə öz sağlamına bir laqeyd yanaşırsa, verilən müalicəni vaxtı-vaxtında qəbul etmirsə və uzun müddət bu proses davam edirsə, təbii ki, qeyd etdiyimiz həm mikro, həm makrovaskular ağırlaşmaların özünü göstərər. Makrovaskular ağırlaşmalar isə insult, yəni strok deyilən demək, inmə problemi yaranması ya da miokard infarktı, demək, damarlarda olan dəyişiklik və s. Bu şəkildə demək, özünü göstərir. Səmir doktor, bəs tutaq ki, hansı pasiyent peroral, yəni tablet qəbul eləməlidir, hansı pasiyentə insulin inyeksiyası olmalıdır? Yəni, bunu necə təyin olunur bu? Təbii ki, bu qanda baxılan bəzi qan göstəriciləri vardır ki, bunu əsasən biz müəyyənləşdiririk. Adətən tip 2 diabeti olan, yəni artıq 8 olan insanların müalicəsi tablet şəklində aparılır. Və bu tabletkaları, yəni də düzgün təyin olunan, düzgün mütəxəssis tərəfindən xəstəyə təyin olunan tabletlər xəstənin qısa müddətdə şəkərini kontrol altında tutmağa yetərli olur. İnsulin o xəstələrə təyin olunur ki, artıq xəstənin bir tip 1 diabeti var, yəni insulin ifrazı artıq yoxdur bu xəstədə. Bu cavanlarda olan tip 1 diabeti olan xəstələrə təyin olunur. Onlar tabletka ilə müalicə olunmazlar təbii ki. Ya da ki tip 2 diabeti olub artıq tabletlərə baxmayaraq şəkərə normal alınmayan, kontrol altına alınmayan xəstələrdə tabletkalarla yanaşı insulin təyin oluna bilir xəstəyə. İki paralel təyin olunur. Bəli. Əgər yanaşı olaraq xəstənin bir qaraciyyə yetməzliyi, qaraciyyə çalışmamazlığı ya böyrək yetməzliyi dəyərlərində yüksəklik varsa, yəni kreatin dəyəri ya qaraciyyənin bəzi testlərinin yüksəkliyi varsa, eləcə də əməliyyatdan ağır bir əməliyyat keçirəcək xəstə, o xəstələrdə tablet verilmədən insulin preparatları təyin edilir ki, xəstədə verilən tabletkalar mövcud olacaq digər böyrək və qaraciyyər problemlərə və yanaşı digər xəstəliklərə də mənfi təsir göstərməsin. Bu, təbii ki, xəstəyə görə dəyişir. Yəni, bəzi pasiyentlərimiz aptekə müraciət edirlər, apteklərdən müxtəlif şəkər düşürücü dərmanlar alırlar, kor-koranə həkim məsləhəti almadan, qan testləri olunmadan dərmanlar qəbul edirlər. Və təbii ki, bu dərmanlar istər qanda olan şəkərin səviyyəsini normallaşdırmır və istərsə də xəstənin digər orqan və sistemlərinə təsir edir. Mən tövsiyə məsləhətim, əgər probleminiz varsa, heç də düşünməyin ki, mən indiə qədər 10 ildir şəkərim var, müxtəlif müalicələr almışam, amma şəkərim normala gəlməyib. Bəli. Bu, təbii ki, xəstəyə verilən dərmanın həmin xəstə üçün düzgün seçilməməsi ucbatındandır və yaxud da həmin xəstənin qan müayinələri, müəyyən testlər olunmadan kor-korana təyin olunmuş dərmanların təsirindəndir. Elə bir pasiyent yoxdur ki, şəkəri normallaşmasın. Dünyada elə bir şey yoxdur. Təbii, uyğun protokol qaydalarına uyğun. Uyğun preparat təyin olunarsa. Bəli, uyğun preparat təyin olunarsa, xəstəlik həm şəkər yüksəlmədən normal seyr edir, həm də irəlidə xəstənin qeyd etdiyimiz o ağırlaşmaların xəstə yaşamadan sağlam bir şəkildə ömür boyu demək, dərmanını qəbul etməklə sağlam həyat tərzi sürər. Səmir doktor, son vaxtlar ümumiyyətlə metformin tərkibli dərmanların istifadəsi geniş vüsət alıb, yəqin siz də təsdiqləyirsiniz və mənim müşahidə elədiyim nədir? İnsulin dirənci olan pasiyentlərdən danışmıram. Təbii ki, bu endokrinoloqun nəzarəti altında olur və s. Amma məsələn artıq çəkisi var, amma insulin rezistentliyi yoxdur. Hətta bu pasiyentlər belə metformin qəbul edir. İndi mən bir mütəxəssis kimi sizdən soruşmaq istəyirəm ki, həqiqətən də artıq çəkisi var və insulin rezistentliyi yoxdursa, pasiyent metformin qəbul etməlidir yoxsa eləməməlidir? Demək, artıq çəki təbii ki, bir endokrinoloji bir xəstəlikdir. Hormon dəyişikliyindən qaynaqlanan bir xəstəlikdir. Adətən bir artıq çəkisi olan bir insan istər dietoloq, istər idman və s. getməklə çəkisi azalmaya bilər. Çünki ilkin olaraq artıq çəkisi, obezitəsiz, piyillənməsi olan insanlarda altdətən hormona bir xəstəliyin nəticəsi olduğu üçün bu ilk öncə araşdırmalıdır. Artıq çəkiyə səbəb olacaq faktorlardan biri insulin dirənci ola bilər. Təbii ki, onun maddəsində qeyd etdiyiniz metformin preparatı istifadə olunur. Amma bu olmadan, insulin dirənci olmadan da digər, məsələn, qalxanvari vəzin problemi ola bilər, zob xəstəliyi, tənbəl zob dediyimiz, hansı ki birbaşa metabolizmamızı tənzimləyən hormonun əksikliyi ilə özünü göstərər, bunlarda artıq çəki yarana bilər, metformin təbii təsiri onda o zaman olmayacaq, o müalicə olmazsa artıq çəki getməyəcək.
Böyrəksiz vəzinin hər hansı bir xəstəyi ola bilər. Hı-hı. Hansı ki, artıq təşhis olan insanların 20%-ə yaxınında bu problemlə özünü göstərir. Kortisol hormonu, stres hormonunun yüksəlməsindən özünü göstərə bilər. Lipid profilinin, xolesterin mübadiləsi pozğunluğunun yüksəlməsi burada özünü göstərə bilər. Və sair, çox demək, hormon xəstəlikləri var ki, əsas qeyd etdiyimiz xəstəliklər səbəb olur artıq çəkinin yaranmasına. Bunlar araşdırılmadan tək başına metformin təbii ki, xəstənin çəkisinin azalmasında köməklə göstərilir. Və yanlışdır. Təbii, yanlışdır. Və altda yatan xəstənin xəbəri olmayan bir qaraciyər xəstəliyi, bir böyrək xəstəliyi dərman təsirindən təbii daha da ağırlaşma şəklində özünü göstərər. Yəni, o preparatı mənasız yerə təbii, pasiyent qəbul edəcək. Təbii. Samir doktor, həmişə, hətta institut illərində də və sonra da həmişə işləyirik ki, şəkərli diabetin ilkin dönəmində, əgər pasiyent pəhriz saxlayarsa, şəkəri, o prediabet dediyimiz mərhələ daha da uzana bilər və gec etapda, yəni bir qədər müddət pasiyent bu xəstəyədən, belə deyək də, qurtulmuş ola bilər. Yəni, bu nə dərəcədə doğrudur və pəhriz dedikdə hansı formada pəhriz təyin olmalıdır pasiyentlərə? Bəli, vaxtında müayinə olunan, vaxtında müalicə olunan bir pasiyent artıq çəkidən qurtulursa və düzgün həyat tərzi keçirirsə, düzgün həyat tərzinin içində həm qidalama faktoru var, yəni diyetə diqqət etmək, həm də təbii ki, idman etmək, müəyyən məşqlərlə məşğul olmaq və aktiv hərəkətdə olmaq nəzərə tutulur. Bu insanlar prediabetik mərhələdə diabetə keçmədən özlərini uzun müddət qoruya bilirlər və yaxud da tamamən bu xəstəliyə tutulmurlar. Yəni bu doğrudur. Bu doğrudur, bəli. Bu ya pəhriz idman şəklində, həyat tərzi dəyişikliyi, həm də həkim mütəxəssisin təyin etdiyi hər hansı bir preparatın qəbulu şəklində özünü göstərər. Preparat ömür boyu deyil, bir müddət, 6 ay, 1 il şəklində istifadə olunub. Həm metabolizmasının xəstənin sürətlənməsi, həm artıq çəkidən qurtulması qısa müddətdə, həm də mövcud olan probleminin geriləməsi baxımından çox önəmlidir. Bunu qeyd etməliyəm ki, əgər diabet xəstəsi aşkarlanıbsa və müalicə xəstə alırsa da həftənin ən az 3 günü günaşırı olmaq şərti ilə 150 dəqiqədən az olmayaraq xəstə məşqlərlə məşğul olmalıdır. Yəni, bu hərəkət şəklində də ola bilər və yaxud hər hansı bir idman zalında bunu müəyyən məşqlər, idman hərəkətlərlə də edə bilərlər və bir gün ərzində bir pasiyent 90 dəqiqədən demək, çox oturaq həyat tərzi keçirməməlidir. Yəni 90 dəqiqəni keçən bir oturaq həyat tərzi təbii ki, xəstəliyin demək əmələ gəlməsində də, mövcud olan xəstəliyin ağırlaşmasında da önəm kəsb edər. Bir də Samir doktor, indi internet saytlarında və s. yəni bu haqda mən özüm də məqalələr görmüşəm. Yəni bir sıra xrom tərkibli, sink tərkibli və s. bu mineral tərkibli preparatlar tövsiyə olunur ki, sanki bu preparatları qəbul edərsizsə, yəni, şəkərli diabetə tutulmazsız. Kim belə bir reklam tipli bir şeylər görürəm? Yəni, bu nə dərəcədə doğrudur? Tamamilə yanlış bir demək, fikirdir. Müxtəlif işbazlar deyək, müxtəlif şəkildə həkim tövsiyəsi olmadan insanlar arasında yayılmış bu reklam xarakterli məlumatlar tamamilə əsassızdır və tövsiyə edirəm ki, heç kəs belə demək, tövsiyələrə qulaq asmasın. Qeyd etdiyimiz şikayətlər, qeyd etdiyimiz əlamətlər və artıq çəkisi varsa bir pasiyentin, xüsusilə də genetik faktor da ailədə, yaxın qohumlarda şəkər diabet xəstəliyi aşkarlanıbsa, olubsa və 40 yaşından da yuxarıdırsa, mütləq şəkildə ildə ən azı bir dəfə qanlı şəkərin təyin etsinlər bu insanlar. Problemin vaxtında aşkar olunması və müalicəsi baxımından bu demək çox önəm kəsb edir və dediyiniz, qeyd etdiyiniz o reklam xarakterli müxtəlif vasitələrin öz başına demək, ya qonşunun məsləhətindən və s. bu kimi şeylərə getməsinlər ki, gələcəkdə qarşılaşa biləcəkdə ağırlaşmalarından üzləşməsin pasiyentlərimiz. Bir də Samir doktor, son vaxtlar qlikohemoqlobin analizinin təyin olunması, yəni pasiyentdəki şəkərli diabetə tutulub mu, tutulmuyor mu, aclıq şəkəri mi doğru informasiya verəcək bizə, yoxsa qlikohemoqlobinin təyini? Təbii ki, aclıq şəkəri ən informativ və daha düzgün məlumat verəcək test aclıq qan şəkəridir. Aclıq qan şəkərinin sonrası, dediyim kimi, şəkər səviyyəsi 100-125 arası isə mütləq şəkildə 2 saatlıq 75 qramlıq şəkər yükləmə testi olunur.
və şəkər diabet təsdiqlənibsə, təbii siz qeyd etdiyiniz 3 aylıq şəkər deyilən hemoqlobin A1C dəyərinə baxılması və bununla yanaşı təbii ki, qanda insulin hormonu, C-peptid hormonu, yəni mədəaltı vəzimizin o beta hüceyrə tərəfindən istehsal olunan insulin deposunun yoxlanılması mütləq şərtdir. Yəni bu müalicənin taktikasının seçilməsində tabletmi və yaxud da digər preparatların təyin olunması, verilən dozların təyin olunması, xəstəyə neçə dərman veriləcək və s. təyin olunması, yəni protokol gələcək ki, lazım olacaq. Qan testlərimiz var, aclıq qan şəkəri və aclıq qanda baxılan testlərdir bunlar. Bunlara baxılmaqla xəstəyə düzgün müalicə təyin olunması tətbiq olunur. Və sonda Samir doktor, istəyərdim tamaşaçılarımıza öz tövsiyələrinizi verərsiniz bir mütəxəssis olaraq. İnsanlarımıza, vətəndaşlarımıza, xalqımıza tövsiyəm odur ki, əgər artıq çəkiniz varsa ilk öncə, oturaq həyat tərzi keçirirsinizsə, ailənizdə bir diabet xəstəliyi hansı bir insanda vardırsa, hamilə vəfatı bir şəkər yüklənmə testi sonrası şəkər yüklənməliyi olmuşsa da, mütləq və mütləq şəkildə qanda şəkər səviyyəsini kontrolda saxlayın və düzgün qidalanın. Oturaq həyat tərzindən çıxın, hərəkətdə olmağa çalışın, idmana getməyə çalışın və bu artıq piylənməni özünüzdən uzaqlaşdırın və kilo artıq kilonu verin ki, bu xəstəliyə tutulmayasınız. Hər kəsə sağlam həyat arzulayıram. Çox sağ olun, Samir doktor, çox təşəkkür edirəm sizə. Hörmətli tamaşaçılar, bugün şəkərli diabet xəstəliyi, onun fəsadları, müalicə taktikaları haqqında danışdıq və bugünkü qonağımız HB Güvən Klinikasının baş həkimi, həkim endokrinoloq Samir doktor Şükürov idi. Hər həftənin 3-cü, 6-cı günləri saat 2-də bizə baxmağı unutmayın. Öncə səhhətimiz. Verilişimizə Bimet Ortopedik Mallar Mağazasının baş sponsorluğu ilə baxırsınız. Bimet mağazasında siz Avropa və Türkiyənin aparıcı şirkətlərinin istehsalı olan bütün növ varikoz əleyhinə corablar, bandajlar, ortopedik ayaqqabılar və digər vasitələr əldə edə bilərsiniz. Və eləcə də tibbi geyimlər, çox gözəl, estetik görüntülü tibbi geyimlər əldə edə bilərsiniz. Və bu mağazada belə bir vəsait satılır. Əslində, mən düşünürəm ki, hamı üçün maraqlıdır, çünki mənim çox diqqətimi cəlb elədi. Belə bir vəsaitdir. Deməli, bu vəsait enerji mənbəyinə və çipdən ibarətdir. Təbii ki, uşaqlarda qızdırmanın qalxması bizdə həddindən artıq təşviş hissi oyadır. Və eləcə də ola bilər ki, uşaq baxçaya gedir və yaxud da yuxuda olarkən biz onun hərarətini ölçə bilmirik. Allah uzaq eləsin, amma ola bilər ki, hansı bir yataq xəstəmiz ola bilər və daim biz onun hərarətini ölçməliyik. Təbii ki, bu həm pasientə, həm də insanlara bir diskomfort törədir. Bu vəsaiti əldə etdikdə Bimet mağazasından, deməli, bu çip dəri üzərinə yerləşdirilir və dəri üzərinə yerləşdirildikdən öncə təbii ki, enerji mənbəyi qoyulur içərisinə və belə bir rezin bandaj vasitəsilə ətraflara fiksasiya olunur. Uşaqlarda, böyüklərdə fərqi yoxdur. Və proqram vasitəsilə telefonunuza qoşulur. Siz telefonda hansı hərarəti ayarlasaz, tutaq ki, 38,5 dərəcə. Bu bədən hərarəti həmin dərəcəyə qalxdıqda artıq telefonunuza zəng gəlir. Hətta siz xarici ölkədə olsaz belə, insanın yanında, uşağın tutaq ki, yanında olmasaz belə, hərarəti haqqında dəqiq məlumatınız olacaq. Ekonomik cəhətdən də çox, belə deyək, bahalı bir ürün deyil, vasitə deyil, əldə edib uzun illər istifadə edə bilərsiniz. Eşitmə qabiliyyətinin zəifliyindən əziyyət çəkən insanların nəzərinə. Salamat Eşitmə Mərkəzində həm uşaqlarda, həm də böyüklərdə bütün növ eşitmə zəifliyinin diaqnostikası aparılır və ehtiyac olarsa fərdi olaraq eşitmə cihazları seçilir. Artıq nəzərə çarpan və müəyyən kompleksləri yaradan iri ölçülü eşitmə cihazlarından qurtulun. Salamat Eşitmə Mərkəzində çox kiçik ölçülü qulaq daxili cihazlara sahib olun. Cihazlar dünya markası olan Bolton şirkətinin cihazlarıdır. Eşitmək hər kəsin haqqıdır.